Salam, hər vaxtınız xeyir olsun. Sabunçu rayon Zabrat qəsəbəsində FF Marketə və mərkəzi yola yaxın məsafədə yeni bir həyət evi satışa çıxıb. Zəhmət olmasa videoya sonra dək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 2,2 sot torpaq sahəsində inşa olunub, 4 otaqdan ibarətdir. Yerdən kürsülü və qoşadaşdır. Qaz, su, ışıq daimidir. Kombi xətləri çəkilib. Kanalizasiya sistemi mərkəzidir. Sənədi torpağın çıxarışıdır. Evə də çıxarış almaq olar. Qiyməti 70.000 manat. Real alıcıya endirim mümkündür. Sol tərəfdən evin arxasına keçid var. Həyətə iki maşın rahatlıqla daxil olur. Qeyd etdiyim kimi, kanalizasiya sistemi də mərkəzidir. Bura evin dəhlizi. Dəhlizdən otaqlara paylanılır. Tavan hündürlüyü 3.10-dur. Sol tərəfdə mətbəx yerləşir, pəncərə səhətə baxır. Mətbəxdən sonra dəhlizdən solda bir yataq otağı, sağ tərəfdə qonaq otağı. 4.650 inşa olunub. Pəncərə səhətə baxır. Sənədə qeyd etdiyim kimi, torpağın çıxarışıdır, evə də çıxarış almaq olar. Qiyməti 70.000 manat, real alıcıya indirim mümkündür. Dəhlizin sonunda solda ikinci yataq otağı. 3.85-ə inşa olunub. Və sağda isə 4-cü otaq. Burada hamam və sanitar qovşaq ikisi birlikdə. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Zabrat qəsəbəsində FF Marketə və mərkəzi yola yaxın məsafədə 2,2 sotda 4 otaq həyət evi satılır. Sənədi torpağın çıxarışıdır, evə də çıxarış almaq olar, ətraf tam yaşayışdır. Qiyməti 70.000 manat, real alıcıya indirim mümkündür. Kanalizasiya sistemi mərkəzidir. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.